Bizdə hal-hazırda bax bu gördüyümüz bu məhsul Profilaktik. düzdür, yəni məhdud saydadır. Belə iri görünməyinə baxma, o qədər nətər qalındır ki, yəni belə çox görsənir. Əslində bu cəmi 150 dənədir. Ha, 150 ədəd qalıb. Sadəcə Amma olaraq. qalınlığı Çox gözəl Çox qalınlığı var. möhkəmdir. Yəni heç bir məhsulu bu dərəcədə belə qaldırmaq biraz sakıncalı gəlir ki, Çünki qırıla bilər. ortadan Hə, əylə bilər, çəkmə bilər. nazik Bax, olduğu halda. Kim istəyir və tamaşaçılarıma demək istəyirəm, hansı istər usta, istər hal-hazırda gördüyü işin yiyəsi, yəni ev yiyəsi belə deyək. Kromu gətirir. Aha. Nə gətirir? Yəni hansı ölçü gətirsə, vahidindən hansı istəyirsə istifadə gətirir eləyə bilər. Və ölçsün. Tərtəmiz, tərtəmiz dördlükdür. Tərtəmiz dördlük. Bunu müəyyən deyirəm, yəni Müstro materialı 75-80 ondan satılan mallardır. Bu tərtəmiz dördlükdür. Bu hazırda 72 manatdan endirim eləmişik 55 manata. Wow, çox gözəl. Çox böyük endirimdir. Super endirimdir yəni, və- alan uduzmaz. Çünki bu malı vurulan klişada, müəyyən klişa materialına vurursunuz, heç Yəni- müəyyən ustalar ehtiyatla Hə, davranır. amma, Bunun bu, üstündə amma pulu bunu gəl. vur bir 300 kiloqramlıq adamı çıxar üzərindən Hə, ya gəlsin. gəlsin ha, yəni, Yəni çox adətən nazik baxan olanda bu şovların üzərinə baskı yapdığımız zaman enlənmələr, açılmalar, mütləq əzilmələr baş əzilmələr verir nazik olanda. bizim mütəmadi olaraq bunlardan Yəni daşıyaq. müştərilərə bunu Hə, təklif biz də edir ki, o onların- qiymətə Ay, ona sağ ol. alınca bu qiymətə bu Biz daha də bəli, onların məhsullü və nəzərə uzun alaraq ömürlüdür. bunları endirimə saldıq. Yəni böyük endirimdir. 72 manatdan 55 manata Çox böyük endirimdir, amma endirimdir. məhdud saydadır. Bunun yaşıl rəngi də var, bu korişli rəngi, yaşıl rəngi də var. Sonra bax keçid alaq ki, maloçlu profnastilini Aha. müəyyən naves altına, apşivkalara qurtarmış demək azalmış həddən artıq bunları təzədən yenidən bərpa elədik. Çünki mütəmadi olaraq ustalarımız İstəyirlər. davamlı olaraq istəyirlər ki, bunları hər bir halda, yəni istifadə edirlər. Müəyyən bir dəqiqə bu müəyyən şeylər var, naveslər var ki, bir dəqiqə 16 hissəsinə. atdı. Elə bir yerlər var ki, orada mümkün deyil lambirin vurulsun. Yox, əlbəttə. Yəni Ona görə bunlardan istifadə bəli, edirlər. bəli, elə yerlər maqonka vursun, məcburdur nəmişliyi olan yerlərdir. Və bu da gördüyümüz kimi əziz dostlar, super bir vəziyyətdə və qiymət də yenə qiyməti 55 söyləmək manat, istəyirik bəli, ki, 72 manatdan 55 manata. 72 manatdan 55 manata 72 düşür. manatdan 55 manata. Yəni şok bir endirimdir. 72 manat deyil, 55 manata özü də tam məhsulun dörtlü olan variantıdır. Nə ilə, hansı ölçü vahidi ilə istəsəniz gəlib ölçə bilərsiniz. Özüdür. Yəni zavod dörtlükdür. Əziz tamaşaçılar. Zavodun da deyim, Prometal zavodunun istehsalıdır bu və rəsmi 10 ildə qarantisi var. Yəni zəmanəti də var. Zəmanəti var. Zəmanətli bəli, 10 ildə məhsuldur. Zəmanətdən çıxan mallardır. Yəni narahat olmasın, ay bunun rəngi gedəcək, bunun rəngi solacaq, elə bir şey mümkün deyil. Çünki 10 il zəmanət verir buna. Vəssalam. Deməli dostlar, 10 il rəsmi zəmanət verilir bu profnastillərə və mənzilinizdə istədiyi yerə rahat şəkildə istifadə eləyə bilərsiniz və onu da qeyd eləyək ki, yəni biz sırf endirimə çıxan mallardan danışırıq. Yəni belə müəyyən çeşidlərimiz çoxdur orada. Yəni bizim orada satış planlarımızda hər rəngi var. Yaşıl, korişli, qırmızı, dalazlı, maloçlu, atinkovlar. Yəni müxtəlif Yəni ölçülərdə. zövqə uyğun insanlar Nəzik, seçə bilərlər. Orta, qalın. İndi bu dəqiqə hal-hazırda endirimə düşdüyü üçün mən sizi bura dəvət elədim ki, yəni burada bundan danışdıq. Endirimlər bəli. Sizin indi bir də bir dənə endirimimiz var. Adətən müəyyən arka naveslərində istifadə olunan, çox istifadə olunan o vaxtlarından axırı bu 3-4 ilə kimi deyirəm sizə. Belə bir məhsullar var idi. Adını da şeydən çıxırlar, qır məhsulu. Öndülün. Öndülün. Hə, Bax, bu öndülün. öndülün də üstündə də yazılıbdır. Öndülün. Bunlar yəni əylə də bilir, arka kimi istifadə olunur. Bunların da bizdə satış qiyməti həmişə 16 manat, 15 manat təşkil eləyibdir. İndi hal-hazırda bunlar da düşübdür. Bunlar da məhsul zaten cəmi 130 ədəddir. 131 ədəd. Bunları da salmışıq 10 manata. Əla. Hə, yəni Super. kim hara istəyir vura bilər. Çünki hər yerə də yarayır. 10 manatdan da bunları salmışıq əziz tamaşaçılar. Hə, bunu Məhdud əymək də sayda. mümkündür. Bəli, bəli, bəli. Arka etmək də arka mümkündür. kimi istifadə eləmək mümkündür. Düzdür, dəmirlərdə alınmır bunun arkası. Yəni Ha, stanokası. amma bunlardan alınır. Amma bunda splash deyil. Bunun razmeri 1-in 2-yə. Aha. 2 metr uzunluğu, 1 metr, 1 metr eni. Bəli. Əla. Profnastillər 1 metr 14 sant eni, 6 metr uzunluğu olur. Yəni standart ölçü. Yəni 15-16 Bunun manatdan birin ikiyə düşüb əziz dostlar 10 10 manata. manata. 10 manata. Gəlib rahat şəkildə MRT inşaatdan əldə eləyə bilərsiniz. Yəni bu endirimə düşən qiymətlərdən yararlanmaq lazımdır ki, siz də nə yaxşı mən bunu daha ucuz aldım və müəyyən xərcləyəcəyim pula da Evimin digər nələrinsə alaram. Əslində yay aylarında endirim etmək bir o qədər də məqsədə uyğun deyil. Çünki insanlar istər-istəməz gəlib alacaqlar. Ancaq MRT İnşaat ailəsi hər zaman öz müştərilərini düşünür və istəyir ki, hər kəsin mənzili daha gözəl olsun. Və bir daha qeyd etmək istəyirəm ki, hər 50 manatlıq alış-verişdə bir kupon əldə eləyəcəksiniz. Ad, soyad, ünvan yazmaqla Zəfər gün tarixində baş tutacaq loteriyamızda siz də avtomobil qazana bilərsiniz. İlin 365 günü MRT İnşaatda loteriya olacaq və bütün loteriyalarımızda da avtomobil oynanılacaq. Əziz dostlar, bizi sosial şəbəkələrdən izləyin, bizim paylaşımları siz də paylaşın, rəy bölməsinə rəylərinizi də yazın ki, digər bölgələrimizdən də olan dostlar görsünlər. İmkanınız, pulunuz yoxdursa, heç də ürəyinizdə sıxmağa ehtiyac yoxdur ki, şəxsiyyət vəsiqəsi də yerində kredit də mövcuddur. Bir kart, taksit kart da keçərlidir ki, gələsiniz MRT İnşaata. Çünki MRT İnşaat nəyi düşünür? Düşünür ki, sizli, bizli bir bərabər inşallah evimizi, mənzilimizi inşa edək. Əziz dostlar, var olasınız və həftədə 2 dəfə canlı-canlı qarşınızda oluruq ki, sizə burada olan bütün məhsullar haqqında ətraflı məlumat verək.